sərçə caynağında bir çöp gətirildi. Dedilər ki, çöpü hara aparırsan? Dedi, bəs Koroğlu düşmənim də onu yandırırlar, tonqalı gücləndirmək üçün aparıram. Güldülər ki, bir çöpü tonqala neyilər Koroğlu boyda adamı? Dedi, mən öz düşmənçiliyimi bu çöplə bildirirəm. Bir göğərçin də dimdiyində bir damcı su gətirildi. Dedilər ki, bu bir damcı sunu hara aparırsan? Dedi, bəs Koroğlu mənim dostum da onu yandırırlar, o məşəli söndürməkdən ötərə aparam. Dedilər, axı bir damcı su məşəl söndürməz. Dedim, mən də dostumu onunla bildirmək istəyirəm. Saz, sənət, poeziya eşqi ilə xalqımızın sinəsi od alıb yananda, ona məlhəm qoyan sənətkarlardan biri, telli sazını həmin göğərçin dimdiyi eləyən Aşıq Xanlar Məhərrəmov səhnəmizə dəvət olunur. Çox söz danışmaq olar, çox demək olar. Konsert başlamamışdan Alqayət müəllim o yazdığı mətni oxudu. Deyirmə qardaş, nə güclü sözlər varsa hamısını işlədirsən, deyirsən, səndən sonra biz nə çıxış edək orada. Aşıq İmran özünü xalqına, sizi kimi sevimli tamaşaçılara tanıdıb və sevdirib və sevdirir. Dostum, mənlə görüşməyə bir axşam gəl, bir gün orta. Bax bu halımı soruşmağa, bir axşam gəl, bir də gün orta. Dedim, bəlkə sabah tezdən gələm, bir yox gün orta. Hörmət yaxşı şeydir, gərək eləyəsən ki, sana da eləyələr. Ancaq hörmətə mutlu olub, pulu bırakma, pulu uşaqlaşır. Qocalanda lazım olur, belə deyil. Abel'e senden ayrılır.
Ağlamağa dözmək olmaz, məhəbbətdən bezmək olmaz. Abala, bir axşam gəl, biz də gün olsa göyçüyü yanına saldım, ay Süvəli.